Bismillahirrahmanirrahim. Walhamdulillah. Wassalatu wassalamu ala Rasulillah amma ba'd. Assalamu alaykum wa rahmatullahi wa barakatuh. Aleykum assalam wa rahmatullah wa barakatuh. Deməli İmam Əbu Bəkr Əl-İsmailə rəhmehullah növbəti mövzu olaraq bu mövzu da iman mövzusuna bağlıdır. Ümumiyyətlə bu mövzular, son kəsdiyimiz mövzular iman və küfr mövzularına adlanır əqidədə da iman və küfr mövzuları altlanır. Ona görə fikir verdiniz, birinci İmam Rəhiməhullah gətirdi ki, imanın tərifinədir. Əmel imandandır, iman artır azalır. Sonra keçdi böyük günah sahibinin hökmünə, sonra keçdi namaz qılmayanın hökmünə. İndi bu mövzu ilə əlaqəli sonuncu mövzudur, bəhsdir. O da imanla İslam arasında olan fərqdir. Yəni məsələn biz deyəndə ki iman və ya deyəndə ki İslam və ya deyəndə ki müsəlman və ya mömin. Hə. Bu terminlər arasında fərq var ya yoxdur? Yoxsa bunlar eynidir? Hə, buna deyirlər ki iman və İslam arasında fərqin olub-olmaması. Bu mövzuya toxunur və bu mövzu Əhlüsünnə alimləri arasında ixtilaflı məsələdir bəzi alimlər mütləq olaraq deyiblər ki, iman və İslam məfhumu eynidir. Aralarında fərq yoxdur. İman deyəndə İslam, İslam deyəndə iman nəzərdə tutulur. Məsələn deyirsən ki, ya ayyuhal lazina amanu. Ey iman edənlər, ya ayyuhal mu'minun. Ey möminlər. Müslümanlar bura girmir bu xitaba, daxil olur. Ya eyha'l-mu'minun ey möminlər və qəbul ediriki bura müsəlmanlar da daxil oldu. Deməli onda elə çıxdı ki, elə möminlə müsəlman eynidir. Xəh. Əgər deyirsənsə ki, ey möminlər müsəlmanlar da bura daxildisə, deməli mənası budur. Ha hə, bu birinci rəy idi. Bəzi alimlər deyiblər ki, iman və İslam eyni mənadadır. Məsələn, Əbu Bəkrəl-Mərwəsi, İmam Buxari rahimehullah və qeyrələr bu rəydə olublar. Və bəzi alimlər isə bunun tam əksinə mütləq olaraq deyiblər ki, iman və İslam məfhumları ayrılıdır. Və bəzi alimlər isə bu məsələdə orta yol tutublar, təfsilata gəliblər və hər üç rəy də əhlüsünnə alimlərinin rəyidir. Hə. Və İmam Rəhiməllahu deyir ki, və qala kəsīrū minhum əhlüsünnə alimlərindən çoxusu belə deyib ki, innal iman qaulun və amal və İslam fi'lu ma furida alal insana an yef'ala. İman dedikdə de söz və əməl nəzərdə tutulur. Yəni qəlbin etiqadı və həmçinin qəlbin əməlləri. Amma İslam deyəndə nə nəzərdə tutulur? Fi'lu ma furida alal insana an yef'ala. İnsanın üzərinə etməsi fərz olan vacib olan əməllərin edilməsi. Yəni bir növ iman deyəndə zahir ibadət e, batini ibadətlər iman deyəndə, yəni etiqad. İslam deyəndə isə zahiri ibadətlər nəzərdə tutulur. Bu birinci rəydir. E, və İmam Rəhimullah bürür ki bu haçan baş verir? Yəni nə zaman iman və İslam məfhumu bir-birlərindən ayrılır, o zaman ki, izə zikira kullis min alahidati mazmunan ila al-aher. Əgər bu iki kəlmə bir cümlədə, bir siyakda ayrı-ayrı kəlmələr olaraq işlənsə. Məsələn bir cümlə gəlir, məsələn bir ayədir, bir hədisdir. Eyni ayənin, eyni hədisin içində görürsən ki, Allah azza va kəlla və ya Rasulu həm iman ləfsini işlədir, həm də İslam. Yəni iman və İslam ləfsləri bir cümlə içərisində, bir sياqda işlənsə, o zaman mənaları ayrı olur. Əl-Mü'minun vəl-Müslimun cəmiən ou mufradeyni uridu bi ahadihihima ma'na lam yurad bil akhar yani bu halda musalmanla mu'min kelmelerinin hərəsinin özünə xas mənası olur musalman deyəndə mömin mömin deyəndə musalman nəzərdə tutulmur va in zukira ahadu ahadu lismayin shamilal kulla wa ammahum fa eğer o iki isimdən yani mömin və musalman ləfzlərindən biri zikredilsə o zaman digərini də öz içinə alır. Yəni İmam Rəhiməhullah nə demək istəyir? Demək istəyir ki, müxtəsər olaraq qayda budur ki, izətəma iftaraqa və izəftaraqa ictema. Yəni əgər birləşsələr ayrılacaqlar. Ayrılsalar birləşəcəklər. Yəni əgər İslam və iman ləfzləri bir cümlədə birləşsələr mənalara ayrılacaq. Yox, ayrı-ayrılıqda gəlsə o zaman mənaları birləşəcək. Məsələn bir ayədir və ya bir hədisdir iman ləfzi gəlib islam da ora daxildir. İslam ləfzi gəlib iman da ora daxildir. Amma bir ayədə bir hədisdə hər ikisi gəlsə hərəsinin öz mənası var. Aydın oldu? Hə, hərəsinin öz mənası var deyəndə nə nəzərdə tutulur? Yəni iman deyəndə etiqad, İslam deyəndə zahiri ibadətlər. Və bunun da ən bariz dəlili Cəbrail hədisidir. Yəni o alimlər ki deyiblər, İslam və iman bir-birlərindən ayrıdır mənaları. Onların ən əsas dəlilləri, bir çox dəlillər var Quranda və sünnədə. Və o dəlillərdən birisi ən bariz dəlil Cəbrail hədisidir. Çünki Cəbrail hədisi açıq-aydın göstərir ki, İslam və iman məfhumları ayrıdır. Ayırı olmasaydı Allah Rəsulu ayırmazdı. Çünki peyğəmbər Cəbrail əleyhissalam <laughs> gəlib Allah Rəsulundan birinci nəyi soruşur? İman nədir? Sonra İslam nədir? Sonra ehsan nədir? Hə. Hələm cavabı qoyaq kənara. Cəbrail əleyhissalamın bu formada İmanı İslamdan ayırması dəlildir ki, imanla İslam ayrı-ayrıdır. Və Allah Rəsulunun cavabına baxanda İmam Əbu Bəkr rəhiməllahın qeyd etdiyini görürük. Çünki Allah Rəsululu Cəbrail soruşanda ki, iman nədir? İman necə tərif etdi? Allaha, mələklərə, rəsulallara, axirətə, qədərə, kitablara iman. Yəni, yəni, eee, batini ehtiqad, qəlbin ehtiqadı. Amma deyəndə ki İslam nədir? İslam şahadət, namaz, zəkat, oruz, həcc, zahiri ibadətlər. Fikir verdiniz? Bu hədisdə iman ləfzi ilə İslam ləfzi bir yerdə gəldi ya yox? Yoxsa ayrı-ayrı gəldi? Xeyr. Bir yerdə gəldi. Bir hədisdədir. Bir hədisdədir. Bir hədisdədir. Bir hədisdə, yəni eyni vaxtda Cəbrail alayhis salam həm imanı soruşur, həm İslamı. Eyni yerdə gəldi. Qayda nə deyirdi? Eyni yerdə gəlsələr mənaları nə olacaq? Ayırı olacaq. Necə ki Allah Subhanahu va Taala ayədə buyurur ki innal muslimin wal muslimat wal mu'minin wal mu'minat. Həqiqətən Müsəlman kişi və qadınlar, mömin kişi və qadınlar bir ayədə. Deməli bu ayədə dəlildir ki möminlə müsəlman arasında, yəni İslamla İman və İslam arasında fərq var. Fərq olmasaydı Allahu Azzavəca elə bu cür ayırmazdı. Həm kişi və qadın olaraq ayırır, həm də müsəlman və mömin olaraq. Ayəyə fikir verin. İnəlmüslimîn vəl müslimat, vəl möminîn vəl möminat. Mömin kişi, qadınlar, müsəlman kişi və qadınlar. Deməli, müsəlmanlarla möminlər ayrılır. İslam və iman məfhumları ayrılır. Və bu ayədə İslamla iman, müsəlmanla mömin bir yerdə gəldi, gəldi. Deməli, mənaları ayrıldı. Ayır olmasaydı Allahu Azzavəcəllə birini zikr etməyə də kifayətlənərdi. Aydındır? Ona görə e, qayda olaraq belədir ki e, hər, yəni is, bu iman, İslam və ihsan, yəni müsəlman, mömin və muhsin Bunların içərisində dairəsi ən geniş olan hansıdır? İslam, İslam dairəsi. İslam dairəsi ən geniş olandır. Ondan biraz dar olan mümin, yəni iman dairəsi və sonra ehsan dairəsi. Yəni bu o deməkdir ki hər muhsin mömin və müsəlmandır. Amma hər mömin müsəlmandır, amma muhsin deyil. Hər müsəlman isə mömin və muhsin deyil. Ona görə e, bu ayəni müəllif sonra zikr edəcək. Qalətul ərabu əmənna. Bədəvə ərəblər dedilər ki, biz iman etdik. Qul lem tu'minu. Onlara deyişsiz iman etmədiniz. Və lakin qulu əsləmnə. Deyin ki, biz təslim olduq. Və ləmmə yadxulul iman iqlubukum iman hələ sizin qəlbinizə daxil olmuyor yani bedevarebler deyirdilər ki biz möminik Allah Resululu Allah zəvacəllə Resuluna əmr edir ki onlara de ki siz hələ mömin deyilsiz çünki iman tam şirinliyi ilə sizin qəlbinizə daxil olmuyor velakin qulu eslemna deyin ki biz təslim olduq müsəlman olmuş bu ayə də dəlildir ki deməli İman və İslam məfhumları bir-birlərindən ayrıdır. Və ona görə bu məsələ də iman mövzusu ilə əlaqəli bir məsələdir. İmandə istisna etmək. Yəni məsələn deyəndə ki, sən möminsən? Cavab nədir? Məsələn sual versəm ki, sən möminsən? İnşallah. Qardaşdan soruşdum. Cavab nə olacaq? İnşallah. Bir fayda bilməmirəm. Amminin qardaşdan soruşuram. Necə? Hə. Məsələn mən sual versəm ki, sən mömən isən? Ha, hə. cavab budur ki, düzgün cavab. Aha. İndi sual versəm ki, sən cənnətdə isən? Allah afərin. Deməli, necə ki bunu səhabə belə demişdi. Biri səhabə soruşanda ki, sən mömən isən, dedi ki, bəli bu mürçi alar buna deyirlər bu mövzu imanda istisna. Nə üçün deyiblər imanda istisna? Çünki düzgün cavab budur ki, desən ki, inşallah möminəm. İnşallah. Əgər Allah istəsə, yəni sən sanki nə edirsən? İstisna edirsən. Öz nəfsini təzkiyyə etmirsən. Öz nəfsini paşa çıxarmırsan. Çünki demək ki, mən möminəm, yəni mən cənnətdliyəm. Ona görə sual veriləndə ki, sən mömən sən düzgün cavab nədir? İnşallah. Düzgün cavab budur. Hə. Amma murciələr bunu qəbul etmirlər. Murciələr deyirlər ki, imanda istisna etmək sanki imanda şək getməkdir. Yəni əgər mən deyirəmsə ki, inşallah mömənəm, yəni Allah istəsə mən Allah'a iman etmişəm? Yox, burada onu deyən onu qəsd etmir axı. Çünki iman dairəsi İslam dairəsindən daha genişdir. Ona görə sahabə deyəndə ki, sən mömən sən? Cavab verəndə dedi ki, bəli. Sonraam soruşdu ki, sən cənnətli isən? Dedi ki, inşallah. Dedi necə ki, ikincisini Allahə əhaval etdi. Birincini də Allahə əhaval etdi. Dedi ki, inşallah mən mömənəm. Amma indi sual versəm ki, məsələn, Müzəffərə. Sən müsəlmansan? Bəli, yoxsa inşallah. Bəli. Deyirsən ki, elhamdülillah, mən müsəlmanam fikir verin. Deməli imanda istisna edirik, amma İslamda istisna etmirik. Niyə? Çünki imanda istisna etmək mümkündür. Yəni inşallah mən möminəm. İstisna edir. Sən çünki bir insan mömin olmasa, yəni iman dairəsindən çıxıb İslam dairəsinə düşür. Müslmandır. Amma deyəndə ki, sən müsəlmansan, deyir ki, bəli, mən müsəlmanam, cəzm etməliydi, qəti deməliydi. Elhamdülillah, mən müsəlmanam. Çünki İslam dairəsindən o tərəfi küfrdür. Müsəlman delsə, deməli kafirdir. Amma mömin delsə müsəlmandır. Bunu nə üçün zikr etdi? Bu özü də dəlildir ki, bu qayda, əhli sünnədə olan bu qayda. İman və İslam məfhumları bir-birlərindən ayrıdır. Ayrılmasaydı, istisnada imanda istisna edir, İslamda yox. Bu dəlildir ki, deməli imanla İslam bir-birlərindən ayrılıb. Ona görə Allah Subhanahu va Taala buyurur ki, məsələn, innamal mu'minun allazina iza zikrallahu vajlat qulubuhum. Möminlər o kəslərdir ki, Allahın adı zikr olunduqda onların qəlbləri titrir. Və bu qəbildən olan ailələrə baxın. Bu ailələrin hamısı belə başlayır. Innamal mu'minun. Həqiqətən möminlər, həqiqi iman sahibləri. Bu göstərir ki, hər müsəlman mömin deyil. Yəni mömin və müsəlman və İslam iman vəsifləri arasında fərq var. E... Və sonra İmam Rəhimehullah buyurur ki, və bəzi alimlər isə belə deyiblər. Deyiblər ki, Əl-İslam vəl-İman vahiddir. İslam və iman eyni şeydir. İman deyəndə İslam, İslam deyəndə iman nəzərdə tutulur. Və bunlar da bəzi dəlillərdən tutunublar. Məsələn bu ayə kimi. Əl-İmran surəsi 85-ci ayə. İmam Rəhimehullah özü bu ayəni gətirir. Faqala Allahu Azza va Cəl və men yabtəqi qeyrəl-İslam dinə falən yuqbala minə. Və huwa fi l-axirəti minə l-xasirin. Allahu Zə və Cəllə buyurur ki, kim İslamdan başqa bir din axtarsa, bu ondan qəbul olunmayacaq. Və sonra İmam Rəhimehullah buyurur ki, faləu ennel iman qeyruhu lam yuqba Yəni ayə ayə nə deyir? Ayə deyir ki, kim İslamdan başqa bir din axtarsa, yəni İslamdan başqa. Bu ondan qəbul olunacaq? Yox. Bu ayəni nə üçün dəlil gətiriblər? Deyiblər ki, əgər iman İslamdan başqa bir şey olsaydı, onda ayənin mənası budur ki, ayə deyir ki, Allah İslamdan başqasını qəbul etməz. Deməli Allah imanı qəbul etməyəcək. Çünki iman İslamdan başqadır axı. Əgər imanla İslamı ayırırıqsa, Onlar deyirlər ki, biz məcburuq deməyək ki, imanla İslam nədir? Eynidir. Yəni Allah İslamdan başqa, yəni həqiqi imandan başqa heç bir din qəbul etmir. Deməli imanla İslam eynidir. Amma əslində bu doğrudan da mı buna dəlildir? Yəni bu ayə doğrudan da mı dəlildir ki, imanla İslam eynidir? Yox. Niyə? Çünki biz qayda olaraq dedik axı, dedik ki, əgər İslam və iman kəlmələri bir ayədə, bir hədisdə tək gəlsə digərini də içini alır. Vurdu üstə Allah Subhanahu va taala İslam kəlməsini təkzik edib. Tək. Təkzik tək edibsə iman məfhumu da bura daxildir. Çünki imansız İslam olmur, İslamsız da iman. Bu məlumdur. Və sonra bunu deyən alimlər hansı ayan ədillə gətiriblər? Əzariyat surəsi 35-ci ayəni. Allah Subhanahu va taala buyurur ki, "Fa akhrajna man kana fiha min al-mu'minin." Biz orada olan möminləri o kənddən çıxartdıq. Orada olan möminləri söhbət bu ayədə Lut əleyhissalamın qəbrindən gedir. Yəni Allah subhanahu wa taala bildirir ki, o əzab gəlməmişdən qabaq fa akhrajna man kana fiha min al-mu'minin. Biz o kənddə olan möminləri oradan çıxartdıq. Kimləri? Möminləri. Lut əleyhissalam və Onun qızları möminlər. Və sonra buyurur ki: "Fəma vəcədna fīhā ghayra baytin min al-muslimin." Orada bir evdən başqa müsəlman tapmadıq. 1-ci ayədə buyurur ki, kəftə olan möminləri çıxartdıq və orada bir evdən başqa müsəlman ev tapmadıq. Aydındır. Bu ayəni dəlil gətiriblər ki, yəni bu ayə dəlildir ki, Mümin və müsəlman eyindir. niyə? Çünki Allah Azzavəcəllə birinci buyurur ki, o kənddə olan möminləri çıxartdıq. Sonra buyurur ki, o kənddə bir evdən başqa müsəlman tapmadıq. Elə həmin ev kimin evi idi? Lut əleyhissalamın. Hansı ev? Allah Azzavəcəllənin müsəlman olaraq vəsf elədiyi ev. Amma ondan öncək ayədə buyurur ki, o kənddə olan möminləri çıxartdıq. Deməli elə İslamla iman, müsəlmanla mömin eynidir. Yəni bir növ sinonim gəlib burda. Ha, buna o alimlər bir neçə göndən cavab veriblər. O cavablardan birisi budur ki, deyiblər ki, əslində burada çox incə bir, yəni məsələ var. Nə üçün Allah Subhanahu va Taala birinci buyurur ki, e, yəni birinci buyurur ki, biz o kənddə bir evdən başqa Müslüman tapmadıq, Müslüman ev. Müslüman deyir. Yəni evə yəni Müslüman ev. Amma çıxanlara gələndə, kənddən çıxanlara deyir möminlər, Müslüman deyil. Çünki o evdə Lut aleyhissalamın zövqcəsi də yaşayırdı. Və o zahirdə Lut aleyhissalamın dinində görünsə də, həqiqətdə onun dinində deyildi, xain idi. Xəyanət etmişdi. Zahirdə Lut (aleyhissalam)un zövqcəsi o evin əhlindən sayılırdı ya yox? Sayılırdı. Zahirən sayılırsa, həqiqətdə mömin deyil, amma müsəlmandır. Ona görə Allah subhanahu va taala həmin evi İslamla, müsəlman ev kimi vəsfiləndirdi. Amma Lut (aleyhissalam)un zövqcəsi o əzabdan qurtulub kəftən çıxanlardan idi, yoxsa Lut (aleyhissalam)la onun qızları çıxmışdı? Ona görə çıxanlar barədə dedi ki, möminləri Əslində bu ayədə Allahu Teala mömin və müsəlmanı eyni mənada işlətdi, yoxsa ayırdı? Əslində ayırdı. Aydındır? Və başqa cavablar da var. Əl-muhim, yəni bu çox yəni yəni ciddi ixtilaf deyil. Hə, amma daha doğru olan budur ki, necə ki sonra İmam Rəhiməhullah o ayəni qeyd edir. Bayaq qeyd elədim ayəni qalt ə'rabul amanna bədəv ərəblər dedilər ki biz iman etdik quləm tə'minu vəlakin qul əsləmnə deməyin ki biz iman etdik deyin ki biz təslim oldu çünki hələ iman sizin qəlbinizə daxil olmur bu ayədə də Allah subhanə və təala islam və imanı bir siyahda bir ayədə qeyd edir və bir-birlərindən ayrılır və doğru olan da budur ki bu məsələdə təfsilata getmək lazımdır biz demirik ki İman və İslam eyni mənadadır və deyirik ki, iman və İslam ayrıdır. Deyirik ki, əgər bir yerdə gələndə mənaları ayrı ayrı-ayrı olur. Dəlilərini qeyd elədik. Aydındır? Hə. Ayıra ayrılıqda gələndə isə biri digərinin də mənasını içini alır. Əgər mən deyirəmsə ki, ey möminlər, hə? Uldurmaydı ki, bura Bu hitaba Müslümanlar dahil olur. Yok, dahil olur. Aydın oldu? Belan. Ve doğrusun Allah bilir. Vesallallahu ala Muhammed ve ala alihi ve sahbihi ve sallam.